Zeynul Abidin əleyhi salatu və salamın sahabəsi ağaya bir sual verir. Buyurur imama ki, Əyyül əmal əfzəl indəllah təbarəkə və teala. Allah yanında ən üstün olan əməl hansı əməldir? Sual verir. Həmişə məsumların yanında olan sahabələr ki, Allah onlara rəhmət eləsin, çox gözəl suallar veriblər məsumlara və məsumlar da onların suallarını cavablandırıblar. Onlar bais olublar o sualı verməklə, o sözlər yaşayıb ta bugünə qədər gəlib çatıb. Biz də həmən mətləblərdən istifadə edirik. İmama sual verir. İmam, hansı əməl ən üstün əməldir? Çox gözəl sualdır və verilən cavab da çox əhəmiyyətli bir cavabdır. Ki, həqiqətən mömin bu məsələnin üstündə həssas olmalıdır, bu verilən cavaba diqqət eləməlidir. İmam cavab verir, buyurur, fəqalə, ma min əməlin bə'də mə'rifətillah və rəsulih əfzəl, birinci belə deyir imam. İmam buyurur ki, Allah və onun rəsulunu tanıdıqdan sonra, bu özü onu bildirir ki, ən böyük əməl elə Allahı tanımaqdır, onun rəsulunu tanımaqdır. İmam-ı Səccad buyurur ki, Allah və onun rəsulunu tanıdıqdan sonra əfzəl buğzud dünya, dünyaya qarşı rəğbətsiz olmaqdan üstün bir əməl yoxdur. Allah və onun rəsulunu tanıdıqdan sonra dünyaya qarşı etinasız olmaqdan üstün bir əməl yoxdur. Yəni, dünyaya bağlı olmamaqdan üstün bir əməl yoxdur. Dünyaya bağlanmayasan, dünyaya bel verməyəsən, yəni bunun həvəsləri ilə yaşamayasan. Bu ifadəni bir dəfə işlətmişdim, deyəsən, keçən məclisdə. Xordən bəray zəndəgi ist, nə zəndəgi bəray xordən. Yemək yaşamaqdan ötürüdür, nə inki yaşamaq yeməkdən ötürüdür. Yəni, insanın hədəfi, amalı dünya olmaya. Buyurur İmam-ı Səccad əleyhissalatu və salam, Allah və onun rəsulunu tanıdıqdan sonra dünyaya qarşı nifrət edici olmaqdan, dünyaya qarşı rəğbətsiz olmaqdan üstün bir şey yoxdur. Cümlələr əlbəttə düzgün şəkildə başa düşürsün. Nə ifrat eləmək olar, nə də təfrit eləmək olmaz. İmam Əli əleyhissalam buyurur ki, dünyanı həm bir yerdə tərif eləyir, həm bir yerdə pisləyir. İmama sual verirlər ki, bu ikisi bir-birinin əksidir. Həm tərif eləyirsən, həm də pisləyirsən. İmam buyurur ki, pisləyirəm ona görə ki, çox insanı bu dünya çıxardır yoldan. Dünya onun həvəsləri özünə aluda eləyir. Mən sayacağım inşallah onları özünüz də görəcəksiniz. Dünya və onun həvəsləri insanları özünə aludə edir, yoldan çıxardır. Eyni zamanda tərif edirəm ki, Allaha çatmağın da yolu bu dünyadan keçir. Cənnətə getməyin də yolu bu dünyadan keçir. Yəni, sən dünyanı istifadə edirsən, bir dəfə istifadə edə bilərsən, cəhənnəm qazana bilərsən, bir dəfə istifadə edib cənnət qazana bilərsən. Əgər cənnət qazanırsansa, bu dünya tərifə layiqdir. Yox, əgər cəhənnəm qazanacaqsansa, bu dünya pislənilməlidir. İmam buyurur ki, təzədən təkrar edirəm, buyurur ki, Allah və onun rəsulunu tanıdıqdan sonra ən üstün əməl dünyaya qarşı rəğbətsiz olmaqdır. Və ardıcə buyurur, diqqət buyurun, bu çox önəmli bir hədisdir, həqiqətən. Çox-çox önəmli bir hədisdir. Buyurur, və innəli zalikə şüubən kəfirətən və innəlil məasi şüubən. Deyir, bu dünya sevgisi var, ha? Ümumiyyətlə, bu dünyaya qarşı qəzəbli olmaq, dünyaya aid olan məsələlərin özünün şöbələri var, özü də çox şöbələri var. Buyurur ki, günahın da özünün şöbələri var, imam buyurur. İndi başlayır danışmağa. Sonra yenə gətirəcək mətləbi dünyaya, ən axırda yenə gələcək dünya haqqında danışacaq. Deyir, günahın özünün şöbələri var, dünyaya bağlılığın və ya dünyadan eraz eləməyin də özünün şöbələri var. İndi imam buyurur. Buyurur, fəəvvəli ma əsəllah bihi əl-kibir. İlk yerinə yetirilmiş günah təkəbbür günahıdır. Birinci hansı günah olub?
təkəbbürlü günah olub. Ən birinci günah təkəbbürlü günahıdır. Onu da iblis eləyib. Əfəəvvəlu mə əsəllahu bihi əl-kibr huvə məsiyyətu iblis mətə əbə və istəkbərə və kənə minəl kafirin. Boyun qaçırdı Adəmə səcdə eləməkdən, kafirlərdən olub. Birinci günah kibirdir. Böyük bir günahdır, ən böyük günahlardandır. Xudavənd mütəal buyurur ki, hər təkəbbür mənim libasımdır, hər kəs bunu geyinsə əyninə bundan ağır intiqam alacaqam. Hədislərdə var o şəxslər ki, təkəbbürlüdürlər, o kəslər ki, təkəbbür əhlidirlər, özlərin xalqdan yuxarı hesab edirlər. Hədislərdə var Xudavənd mütəal onları qiyamət günü qarışqa boyda məxluq formasında gətirəcək, bütün insanlar qiyamət günü onların taptaliyə üstündən keçəcəklər. Kibir, təkəbbür. Özün yuxarı tutmaq, özün üstün bilmək Allaha yaraşan xüsusiyyətdir. Ancaq Allah layiqdir özünü təkəbbürlük eləsin, hamıdan üstün tutsun. Çünki bütün gözəlliklər onun zatının özündəndir. Bizim əlimizə gətirdiyimiz keyfiyyətlər isə ondandır. Bizim nəyimiz var? Əmirul müminin Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, mən təəccüb edirəm o adama ki, əvvəli nəcisdir, axırı nəcisdir, ortası nəcisdir, bu üç dənə nəcisin arasında təkəbbürlük eləyir, özün yuxarı tutur. Bu adama təəccüb edirəm. İnsan nədən əmələ gəlib? Nəcisdən. Öldü nə olur? Nəcis. Və yaşaya-yaşaya üstündə də nəcis gəzdirir. Bu üç nəcisin arasında özün niyə üstün tutur xalqdan? Niyə başqalarından yuxarı tutur? Ki bu birinci günahdır, bunu yerinə yetirib iblis. Ən ağır söz bəlkə də budur. Hər kəs təkəbbür günahına düçardır, bilsin ki, şeytandan şərikdir. Ən ağır söz bəlkə də budur. İkinci ərdicə buyurur, Vəl həsəd və huvə məsiyyətü ibnu Adəm heysu həsədə əxahu fəqətələhu. Buyurur, ikinci günah ki, dünyaya bağlılıqdan bular. Nəşət tapır, ha? Dünya sevgisindən nəşət tapır. Dünyaya olan məhəbbətdən əmələ gəlir bu günahlar. Həsəd günahıdır. İndi biraz açıqlama vermək lazımdır. Həsədin fərqi var. Həsəddir, burada ikinci günahdır. Birinci günahı cinləri yerinə yetirib ki, şeytandır. İkinci günahı insan yerinə yetirib ki, Adəmin oğlu Qabil Habilə həsəd eləyir. Həsəd nədir həsəd? Bir var qibtə. Bir var paxıllıq, bir də var həsəd. Bunlar üçü də ayrı-ayrı şeylərdir. Üçü də ayrı-ayrı şeylərdir. Diqqət buyuruz, qibtə budur ki, sən birində gözəl bir keyfiyyət görürsən, qibtə eləyirsən ona. Deyirsən, bu xüsusiyyət kaş məndə də olaydı. Və bu gözəl bir şeydir. Quranda da ayə var ki, xeyirli şeylərdə bir-birimizi qabaqlayın. Allah özü yarışa çağırır bizi ki, möminlər, yarışın bir-birimizlə, fəstəbəqül xeyrat, xeyirli şeylərdə bir-birimizi qabaqlayın. Paxıllıqla yox, ha, qibtə ilə. Kərbəlayı filan kəsdə filan xüsusiyyət var. Çalışacaqam, keçim onu. O xüsusiyyət məndə daha yaxşı olmalıdır. Paxıllıqla yox, qibtə ilə. Qibtə budur ki, görürəm mən filan kəsdə gözəl bir xüsusiyyət var. Deyirəm, nə gözəl, çaş bu məndə də olaydı. Buna deyərlər qibtə. Paxıllıq ona deyərlər ki, mən birində bir gözəl xüsusiyyəti müşahidə edirəm. Deyirəm, bu kaş məndə olaydı, bunda yox. Buna deyərlər paxıllıq, məndə olsun, bunda olmasın. Puldur, maldır, dövlətdir filan, buna paxıllıq deyirlər. Amma bunların ikisindən ən ağırı həsəddir. Həsəd fərqlidir. Həsəd şərt bilmir ki, onda olan şey məndə olsun ya olmasın. Həsəd odur ki, onda olmasın ümumiyyətlə. Məndə olmur, olmasın. Onda da olmasın. Həsəd budur. Həsəd bir xüsusiyyətdir ki, Allah uzaq eləsin, insanın daxilində gizlin şəkildə qala bilir və zamanı gələndə ortaya çıxır. Zamanı gələndə ortaya çıxır. Adi şəraitdə bilməzsən, səndə həsəd var ya yox. Yenə deyirəm, Allah uzaq eləsin, Allah çox-çox uzaq eləsin ki, Quranda neçə dənə yerdə işarə eləyib ona Allah təbarəkə və təala. Zamanı gələr çatar, vəziyyəti gələr çatar, şəraiti gələr çatar, onda bilinər. Məndə həsəd var ya yox, onda bilinər. Orda bilinər nəfsünlə mübarizədəsən, möhkəm olmasan ya olmamsan. Bəl-əm ibn-i Baura. Qur'an-ı Kerim ona
təmsil vurub, deyir, biz ona öz ayatımızdan vermişdik. Elə bir dərəcəyə gəlib çatmışdı. Xalq onun ətəyində namaz qılırdı, mən öz ifadələrimlə deyirəm. Xüsusi hörmət sahib olmuşdu şəhərdə. Həqiqətən də çox böyük, yekə təqvalı bir adam idi. Amma elə ki, Həzrəti Musa əleyhissalam peyda olur, bunun həsədi çıxır üzə. Artıq həmişə bəl-əm, bəl-əm dillərdə idi, indi Musa dillərdə. Bu xüsusiyyət çıxır. Bizim alimlərdən, Azərbaycan alimlərindən bir qəşəm bir dənə sözü var, mən çox ləzzət eləyib, deyir, Allah uzaq eləsində ifadə ağır ifadədir. Deyir, Muaviyənin vəziyyətinə düşəndə bilərsən, səndən Muaviyə olar ya olmaz. O vəziyyət yarananda bilmir. Sən də Muaviyə olarsan ya, yoxdur, abicə çox ağır sözdür biraz. Yəni, insan da çox diqqətli olmalıdır öz əməllərinə, öz fikrinə, nəfsinə. Müqayyət olmalıdır, təsəvvürüzə gətirin, doğrudan da imanı o qədər yuxarı dərəcəli bir insan idi, Bəl-Əm ibn-i Ba'ura. Allah deyir, mən öz ayətlərimdən vermişdim ona. Amma o həsəd ki, onun içində var idi və heç vaxt da üzə çıxmamışdı, heç vaxt da oyuna mübarizə aparmamışdı, özünün də xəbəri yox idi ki, bunda belə pis bir xüsusiyyət var. Elə ki, Həzrəti Musa peyda oldu, artıq onu qəbul edə bilmir. Vaxt ikən mən məşğul idim, indi bu çıxdı. Gör, hara gəldi çatdı, başladı Həzrəti Musa ilə vuruşmağa. Kimdir Həzrəti Musa? Allahın vəlisidir. Allahın vəlisi ilə vuruşanın axırı nə olar? Ki, onun uzun qulağı gedəcək cənnətə, özü gedəcək cəhənnəmə. O qədər vurdu uzun qulağı Həzrəti Musa Şüeybin üstünə ki, hərəkət edirdi. O qədər vurdu uzun qulağı, axır uzun qulağı öldürdü, uzun qulağı hərəkət eləmədi. Allah orada da ona öz ibrətini göstərmək istədi, amma həsəd o qədər şişdi, onu da qabağını ala bilmədi. Bir nəfər var idi, bunu da dəfələrlə eşitmişsiniz, həsədi başa salmaq üçün bu hadisəni danışıram. Bir nəfər var idi, gedir bazardan bir qul alır, gəlir qula ən yaxşı yerdə otaq verir ona, ən qəşəng otağı verir, ən yaxşı yeməkləri verir, ən yaxşı paltarı verir, belə də başına dolanır qulun, qul elə bil, budur, bu da ağası. Elə qulluq edir qulaya, müəyyən bir zaman keçir üstündən, gəlir qula deyir ki, bax, belə sənin üçün. Nazlığı çəkmişəm, səni qul kimi saxlamamışam ki, səni şah kimi saxlamışam, özümü qulluqçu eləmişəm sənə, bir dənə şeyə görə eləmişəm. Mənim bir dənə qonşum var, mənim bunu gözüm götürmür, həsədim var buna qarşı. Mənim başımı get onun evinin damında kəs, mənim başımı. Eləməsən, haqqımı da sənə ala eləmirəm, belə yaxşılıq eləmişəm. Mənim başımı, yəni şişib bu dərəcəyə çata bilir bu həsəd. Mənim başımı bunun damında kəs. Səhər mənim cənazəmi, nəşimi bunun evinin üstündən tapsınlar, bunu aparıb edam eləsinlər. Deyir, mən gördüm, bu ağıldan kəmdir, elə bu başı kəsiləsidir. Gətirdim bunun başını, kəstim bunun qonşunun damını. Səhər qonşunu tutdular, vicdanım qəbul eləmədi. Neçə gün keçdi, vicdanım qəbul eləmədi, getdim məhkəmədə olanların hamısını danışdım. Dedim, belədir, belədir, belədir. Məni də deyir, azad elədilər, o kişini də azad elədilər. Gətirib bu dərəcəyə çatdıra bilir bu həsəd. Uzağa getmə, özümdən misal çəkirəm. Bu kənddə məsələn tutalım, fəaliyyət göstərirəm. Dini bir məsələlər danışıram. Sabah məsələn Allah uzaq eləsin, bir başqası gəlir, yenə dini vəzifələri icra eləməyə ki, məndən min dəfə yaxşıdır. Həsəd orada üzə çıxır. Bu gəldi, çıxdı indi bura məsələ. O da çox diqqətli olmaq lazımdır. Həsəd mövzusunda çox diqqətli olmaq lazımdır. Adamı bədbəxt eləyər, adamı həlak eləyər. Allah amanda saxlasın bizi nəfsimizin şərrindən. Ki bu zahir olan yerdə Allahı xatırlamasa, ki Həzrəti Yusuf əleyhissalam ki ifadəsi bu mövzuya çox yaxındır, buyurur. وَمَا أُبَرِّئُ نَفْسِ لَأَمَّارَةٌ بِالسُّٰءِ إِلَّا مَا رَحِمَ رَبِّ Mən bu nəfs-i əmmarəmə bəraət qazandırmıram, Allah mənə rəhm eləməsə. Çox ağırdır. Ardın davam edirəm. İmam buyurur, fətəş əbə, yəni onun içindən şöbələr çıxır. Ha, nədən çıxır? Həmən o dünya buğzundan, dünyaya qarşı rəğbətli və ya rəğbətsizlikdən, ki, dünyaya qarşı rəğbətdən əlbəttə söhbə gedir burada. Buyurur, fətəş əb min zalikə, nələr adamı bədbəxt edir, əzizlər.
Bu dünya sevgisinin içində nələr var ki, insanın dünyasını və ahirətini əldən çıxardır? İmam deyir, qəşən qulaq az ki, bu mətləblər bizim hamımıza lazımdır. İmam söz demir, mənim burdan girsin, burdan çıxsın. İmam deyir, əməl edeyim, ehtiyatlı olun. Nələr insanı bədbəxt edir? Buyurur. Nələr çıxır bu dünya sevgisinin içində? Min zalikə hubbun nisa, qadın sevgisi. Ki, nə qədəsin, bu həlak edir. Mən nə qədə adamı namaza gətirə bilmirəm bu səbəbdən. Hubbun nisa. Müəyyən şeylərdən əl çəkə bilmirlər. Bədbəxt olur. Günah gedir. Günahın ləzzəti gedir, üzr istəyirəm. Bu günahın ləzzəti gedir, amma günah qalır. Bu yanlış əməl, pis əməl ki, yerinə yetirirsən, bir saat, 15 dəqiqə xülası hər istənilən bir günah, o aldığın ləzzət aradan gedir, amma o günah qalır. O əzab gətirir, o qəbr əzabı gətirir, cəhənnəm əzabı gətirir, əməl, iş aradan gedir, amma o qalır. Hubbun nisa, qadın sevgisi. Bəyquşa sual verdi Süleyman. Dünyada arvad çoxdur, çox, yoxsa kişi? Bəyquş dedi ki, dünyada arvad çoxdur. Dedi, hardan deyirsən? Dedi, hər o kişi ki, arvad sözü ilə oturudur, elə o da arvaddır. Buyurur, hubbun nisa, qadın sevgisi. Ardıca buyurur, və hubbun dünya, dünyanın özünün sevgisi. Və hubbun rəasə, rəisliyi sevgisi. Elə rəis olsun, bu yuxarıda olsun. İmam Səccad buyurur, bədbəxt olur bu adam. Bunu ilə bədbəxt olur elə. Çox gərək diqqətli olasan, çox-çox diqqətli olasan. Həm dini mövzularda, həm qeyri-dini mövzularda ki, bizim ahirətimiz bizdə hər şeydən qabaqda olmalıdır. Ahirəti olan diqqətimiz hər şeyi önləməlidir. Hubbur rahə, rahatlıq sevgisi, rahatlıq, rahatlıq, tənbəl adamlara aiddir. Rahatlıq sevgisi. Rahatlığa görə, tənbəlliyə görə nə qədər günaha giriftar olur, nə qədər günah eləyir. Ancaq bu rahatlığın ucbatından. Davam eləyir və hubbul kəlam, bax bu. Bunu deməz. Söz deyən bu olsun. Aa, bəladır nə qədər insanları tutub bu. Nə qədər insanları tutub bu, söz demək sevgisi. Mikrofon bunun əlində olsun. Söz bunun əlində olsun. Götürdü əlinə, düşmür ha yerə də. Hər adama da söz deyir, hər adama da işinə qarışır. Stomatoloq gəlir, oyla o stomatoloq kimi danışır. Slesser gəlir, oyla nəticə ilə danışır. Həkim gəlir, oyla ilə danışır. Da hər şeydə bu adam var da, bunda var. Kəlam sevgisi. Bax, pula, bu adamların pula sevgisi olmaz. Heç pul xəstəsi də olmazlar. Ondan sonra, nə bilim, kreslodur, filandır, bunlara meyilli olmaz. Amma söz bunda olsun, bu desin. Yox, filan cür elə. Filan cür elə. İnansan, bəzi mən qardaşları müşahidə edirəm, elə dostlar da danışır. Dünən bu barədə elə bir söhbət açılmışdı. Deyir, adam var, mütəxəssisin biridir, deyir, bəzi şeylər var, o sahədə mütəxəssisdir. Biri də var, dünən bugün öyrənib 2-3 dənə şey. Ona deyir, filan şeydən çox istifadə edir, ona deyir, filan şeydən çox istifadə edir. O da deyir, hə, yaxşı, yola verir bir tər bunu, hə, məsələ. Hər şeydə bu kəlamdır. Bu düşün, bunun sözü olsun orada. Mənim sözüm olsun orada, mən söz deyim. Bu bəla nə qədər adamlarda var, nə qədər adamlarda var. Özünüz dağılı insanlar, siz yaşınız var, müşahidə eləmişsiniz bunları. Nə qədər insan bu bəlaya giriftar olur, söz damışsın, sözü bu düşün. Və hubbul uluv, ucalıq sevgisi. Ki bu nə qədər insanları bədbəxt edib, nə qədər insanlar bu bədbəxt edib. Özünün ucalmasından ötürü, nə qədər adamın qabağı başından vurub, özü ucalsın deyə nə qədər insanları məhv edib. Və hubbu sərvət, sərvət sevgisidir, mal sevgisidir. Buyurur imam, fəsirnə səb əxisalin fəcmə'nə kulluhunnə min hubbət dünya. Bu 7 dənədir xüsusiyyətin hamısı cəm olub dünya sevgisinin içində. Dünya sevgisi olmasa bu xüsusiyyətlər də olmayacaq. Bunlar hamısı cəm olub onun içində. Buyurur, fəqaləl ənbiya vəl uləmə, peyğəmbərlər və alimlər buyurublar, bə'də mə'rifəti zalikə, Allahı və Peyğəmbəri tanıdıqdan sonra hubbu dünya rəsu kullu xətiyyət. Buyurur ki,
Allahı tanıdıqdan sonra, Peyğəmbəri tanıdıqdan sonra ən böyük əməl dünyaya rəğbətsizlikdir və hubbud dünya rəsu kullu xətiyyətin, rəsu kulli xətiyyətin. Bütün xətaların, bütün günahların başı dünya sevgisidir. Dünyaya qarşı məhəbbətdə olmaqdır. Ki, Əhl-i Beyt əleyhimussalamın həyatına diqqət buyuraq, görək ki, dünya ilə müamilələri nə həddə olub. İmam Həsən əleyhissalam iki dəfə bütün var yoxunu Allah yolunda ehsan edib, bir dəfə də tam yarsın. İmam Həsən kasıb olmayıb, ha? Ümumiyyətlə imamlar kasıb olmayıblar. Zamana uyğun yaşayıblar, başqa şeydir. Zamana uyğun yaşayıblar, başqa şeydir. Amma imamlar kasıb olub, söhbəti yoxdur. İmam Həsən əleyhissalamın böyük bir dənə qoyun sürüsü var idi, böyük. Neçə dənə çobanı var idi, neçə dənə, bir dənə yox. Neçə dənə çobanı var idi. Ondan da əlavə də pulu, malı filan var idi. Bunların iki dəfə, bax onun iki dəfə hamısını verib, təzə bir dəfə verib bütün malın, təzədən genədən gəlib, onu təzədən genə verib, bir dəfə tam yarısını verib. Bu göstərir ki, dünyaya qarşı zərrə qədər rəğbəti yoxdur. Əli əleyhissalam, zəmanənin xəlifəsi, şahı, böyü, cindi, cimə baxın. Cindi, cim, tarix yazıb o. Əli əleyhissalamın cindi, nə cür nə cindirdi? Yamaqlı əba. İbn Əbbasa göstərirdi öz çarıqlarını, deyirdi İbn Əbbas bunu neçiyə satarsan, çarıqların, ayaqqabı deyirdi, deyirdi biz ona, o vaxt çarıq giyinərdilər, o dövrün ayaqqabısı. İbn Əbbasa deyirdilər ki, Əli əleyhissalam özü deyirdi, deyirdi bu çarığı neçiyə satarsan, İbn Əbbas deyirdi ki, bunu bayra turlamaqdır, gələ birinə pul versən, apar bunu turla. Sən bunu neçiyə satarsan? İbn Əbbas deyirdi, əmoğlu idilər, münasibətləri var, deyirdi bunu bayra turlamaqdır, gələ birinə pul versən, gələ bunu apar turla. Əli əleyhissalam deyirdi, bax İbn Əbbas, bu çarıqlardan da aşağıdır dünya mənim gözümdə. Sən buna qiymət qoya bilmirsən, ha, ki bunun qiyməti yoxdur, dünya bundan da rəzildir. Bir dənə gözəl söz işlədib. Mən Əli əleyhissalamın bütün sözləri gözəldir və bütün sözlərinə aşiqəm. Amma bu sözünə xüsusən aşiqəm ki, dünyanın akademikləri, nə bilim, ədəbiyyat şünasları, fəsahət alimləri, bəlağət alimləri yığışsın bu təbirdə deyə bilməz dünyanı alçatmaqdan ötürü bir cümlə deyib. O təbirdə heç kim deyə bilməz. Ağızdan düşən çeynənmiş tikə var, ha, ağızda yiyirsən ha onu. Ağzından düşsə onu götürüb qoyarsan ağzıma yox. Deyir ki, bir nəfər yoxdur ki, ya ağızda çeynənmiş tikə, ağızdan düşən çeynənmiş tikəni bir kənara turlasın, dünyaya üçün deyir ha. Deyir, dünya ağızdan düşən çeynənmiş tikədir. Bir nəfər yoxdur ki, onu turlasın qırağa, niyə götürüb təzədən qoyur ağzına? Dünyanı bu cünlə söz işlədir dünya haqqında. Və s. imamlar həmsinin bu cünlə ki, dünyaya qarşı olan münasibətləri məlumdur. Ki, zahir ediblər dəfələrlə və bizim örnəklərimiz də ancaq və ancaq məsumlardır. Məsumdan başqa bizim örnəyimiz yoxdur, nümunəmiz ancaq olardı. Allah təbarəkə və təala bizi özünü onlara oxşadanlardan qərar versin inşallah.